Ваш спонсор Hell Energy. Спонсор İrşad Electronics. Партнер Kasap Döner. Göze getireceksin ahırda şöyle şu göze getireceksin. Mübarek bunda bak götürdün. Bana bilmirsen şu. Geçen zildi. Rentakardan günde bir maşın götürdüm sürem komşuların acığına. Ay şu şu. Hay can. Bütün yolu gele gele fikirleşmişim ki. Hey. Bu ahsakal niye özüne yası eləsin iminle bak şahbuzda. Bu. Şahbuzdudur ki ahsakal. Aç yok he şahbuzlu değil. Bu Naxçıvanda bu yasta başdakı kimi dəbdəbəli olmur da. Burada bir dənə molladır, çaydır, halvadır. Şu. Aksakal da salıp simizliyinə, biraz deyir ki, ucuz başa gəlsin deyin, yasını Naxçıvan deyir. Bu aksakal kimi kırısa yoktu da. Şoşu, yaslardan danışma, yaslardan danışma. Ne olur vay? Dünənləri bir dənə yaslaydım şoşu. Bu. İnandırım səni, daha yasta nələr yox idi. İkrası, balığı, nə bilim, lüləsi, tikəsi, bastırması. Nə danışırı? Avokadosu, ananası, bananı, elə meyvələr var idi ki, birinci dəfət görürdüm o meyvələri. Şoşu, hələ axırda marojnası. Nə danışırı? Bu nə idi? Ürəyimdə deyirəm ki, oğulları bu cür yas qurmaqdansa atalarına vaxtında vaxt ayırsaydılar, pul xəcdəsəydilər, kişi rəhmətə getməzdi. Baxımsızlıqdan ölməzdi. Demə, şəhəm, demə. Bir dənə o qalıb ki, indiki yaslara xaricdən yarım saatlıq 2-3 dənə molla gətirsinlər, oxutursunlar. Bir dənə o qalıb. Nəysə, şöşü, nəysə. Onları qoyduq bir qırağı. Bu axsaqqal nə eləmək istəyir? Bax, sağ ikən bu zahamatı niyə başına yığıb yas eləyir özünə? Ayıb deyə, gündə bir hoqqa çıxardır bu axsaqqal. İndicə zəng eləmişəm. Aksakal, Şen Məllim də samolyotla enifdə Naxçıvandadır. Şahbuzun girişində gedirəm onu qarşıya. Nə desə yaxşı. Nə deyir? Məni narahat eləmə, mən dostlarımla PlayStation oynayıram. Nə danışırsan? Bunun başı qaçır ki, gedən Şəmi denən özü də istəyir ki, yasda yas pulunu özü yıxsın. Belə olmaz, gedək ona bir başa sal. Zahamat bir gün tüpürür, gəl şöşür, gəl. Zahamat bir gün tüpürəcək onsuz. Belə olmaz. Onsuz da tüpürür. Xahiş edirəm, düz əməlli çək. Gic-gic, gəh burnum, gəh ağzım, gəh qulağım.
tutaq çək məni, tutaq. Tutoy sən, Eser. Mən özüm onlara ayrı-ayrı çəkmişəm ki, qulağı, burnu. Sonra puzzle kimi birləşdirim də, tutoy sən başını çıxar. Ay, giz, nə yirəm mən puzzle-ı? Bilirsən ki, bugün mənim yasımdır, niyə mənim qanımı qaraldırsan? Təbrik eylər, təbrik eylər. Çək, çək, sən canı yaxşı çək. Eşdə sən, Aksaqqa. Çəkirəm, amma bir xahişim var. Mən nə deyəcəm, onu eləyəsən, yaxşı? Yaxşı, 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 çək. İndi, bana qulaq as, bana qulaq as. Əli qoy, şey, başının arxasına. Ay, sən qol, bax budur. Sinə ver qabağa. Ay, sən. Dodağı da qabağa ver. Bax budur, bax bu. Bax bu, deyək, bax bu. Həlakət, mən başa düşmürəm. Sən mənim şəklimi çəksən, yoxsa məni pis yola çəksən. Bu nə demək ki, dodaq, madaq. Mən sənsin nəyəm, model zadam. Aksaqqal, eşlisən, bunu xarici jurnallarda görmüşəm bu şəkilləri. Prost, indi mə, yaşdan məndən böyüksən də, adın deyəmirəm o jurnalları. Sən bana qulaq as, da qulaq as, bana beynim çöndür. İndi hansı jurnalı deyirsən, elə şey istəmirəm. Qulaq as, mən qulaq as, mən fikrimdən beynimi xarab eləmə. Qulaq asma, indi şəkilliyi çəkirəm. Dodağı çişləyib bana gözmür, yaxşı? Davay, davay. Ayrıca, bak budur, bak budur, bak. Sən bana kim nəsə səhv salırsan? Yaz şəkil istəyirəm, yaz. Palatkada bax, belə şəkil olsun. Hədi, bildim də, koy, basa düşdüm də. Qulaq as, sən beynimi xarab eləmə, qulaq. İndi, çəkirəm, çəkirəm. Paltarı soyunab, hoppanırsan suya, ləfələri vursan üstümə, pozalar versən, başa çıxdın? Mas, mas göndərinə, mas. Nə pozaları? Həlakət, mən nəyəm? Mən Pamela Andersonam, yoxsa ofisiyam, ofisiyam, başım xarab olub. Çəkmə, çəkmə, istəmirəm. Əsərin Pamela'dan nəyi nəsiydi, davacı da. Çəkmə, istəmirəm. Cəhənnəmə çək, özüm gəlsin, beynim xarab. Hissiyə bax, hissiyə yanır, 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 yanır. Öf! Öf! Bir deyə görüm, bu şirin hardadır. Alo! Alo! Şirin nətərdi? Nənəm uzman qılman doktor. Hansı uzman? Nə oldu ana bu qəbir sandığa molla keçəndən sonra nəyə yadı tanımırsan ucay? Nənəm, qulaq al. Ey cahanlıqsa dur gəl bura şahbuzluyam. Gözləyirəm. Mən də ağzın şirin olsun. Şirin, şirin, şirin. Gör nə deyirəm, şeyə qurban olam. Mən bu Alcatelim təzətdə, mən bu nosundan, gesindən başım çıxmır. Və mən bu no krovkasını böyle sürüşdürən kimi nə internetdən arvad paltarları üzrə böyük razılır, sifariş gəlli. Hə, zanitsən. Nə olar, özüm verərəm, özüm verərəm. Bu da sən, bu da sən, yaxşı, özüm verərəm. Gələ. Yetdi dənə Natsno XXL razılır. Neyinlə mən bu, eynimə dolmur, böyük razılır. Neyinlə mən bu, hay atonlar. Kimdir? Nəşirim badamlı, badamlı, gəl, oxuyurlar, mahnını, keçatın qoyurlar. Üzürüm. Alo, bəli, uzman qılman doktordur, bəli, buyurun. Kürəyvə çoban çıxıb, üz vermişsən, qardaş, üz ver... Çiban çıxıb, hə, telefon təzədir, eşidən bilər. Sən ora bir sən nə qoy, zəli qoy, zəli, özü o zədə eləyəcək, çəkəcək. Hə, gözü toxdur da, istəmə. Sən o zəli bir-iki həftə at saxla, qoy təzdən ola, soğursun da o şıbdıltı ilə. Öpürəm, öp. Ala, lap da, lap elə. Ala, lap elə. Açan, yazma məyə. Bax, bax. Bunun da nə olsun, bir dəyə tapa bilir. Birin harda. Siyadə. Çıfaya gedək, bayaqda nə səni siqnallayırıq, hara qaçırsan, hə? Sən Ölkəmi, gördüm arxamca maşın düşüb, dedim saxlayanlar, qıraqdan görənlər adım çıxar. Ona görə qaçırdım, mən nə bilim. Hara gedirsən sən, hə? Şəmi, sənin üçün olsun, qurban olum. Şökür, səndən görək tezliklə, bu aqsaqqalın yasına qır. Mən də onun yasına şəklini düzəltmişəm, aparam asın da ölüm. Biz də ora gedirik də, biz də onu deyirik ki, gəl otur maşına, aparaq gedək də, hə? Yox, yox, mən sənə bayaq dedim ki, mən çujoy maşına minmirəm, sonra adım çıxar, mənə lazım dör belə şeylə. Yaxşı, giz-giz danışma, gəl biz də yasa gedirik. Deyirəm, minmirəm, de başqa söhbət. Boş, başıq işlət, deyirəm, ora gedirik, etik qılım. Etik, ay cəmat, günün günü atacaq, xalqın oğlu oğlu var. Yaxşı. Ay cəmat, ay cəmat, söhbətli gəlirlər. Sonra yəndir.
taşa divarlara sarılmışam. Şah bu sesin darıkmışam. Yalvarmaktan yorulmuşam. Bu sesin darıkmışam. Diri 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 diri. Şah bu sesin darıkmışam. Şah bu sesin darıkmışam. Bu darıkmışam. Sen hiç bildiğin ki ben o meclisten niye çıktım? Diri diri. Ara sen mənə dedin ki sən məclisi tək aparacaqsan Şirin. Düzdürmü ha? Dedin demədin? Ala. Ala mən də gəldim orada fərmanı gördüm də molla fərmanı bilsən ki mənim ondan xoşum gəlmir. O oğlan məclisə mən getmirəm. Başa düşmüsən? Adam çaşdı mənə qarşı. Mən də limon vilkası ilə soxdum onun buduna da. Ala əcəb eləmişəm. O mənə heç sinənməz e bura başa düşdü. Neyib? Ala heç bu yaxınlarımdan məclis var idi. Gidi düştü, o yan bu yan, bu da leypey oldu. Saçtı bana karşı, başa düştü. Soktum ben de. Allah hiç sevmez, ben molladım ama, ben hiç sevmez. Davayı danışarız, davayı. Ha, kılın neyini sen, ben uçsam sana. Şişeye gözleyeyim. Ne terdi, ne terdi. Ne, neyini mi istedin? Öpme, ya öpme. Bir sen hiç hoşum gelmiyor. Ne olur bana, ilan kimi sürüne sürüne gelmiş, öpme öpme. Öpme beni, ha. Ne olur, bir yapacağım de. Diyorum ne olur, ne işin var? Ne var? Koy bu limon vilku koy cüve. Ne kadar sevmem de işim var, söhbetim var. Söhbetim burada ne, ne işim Ara var? Ara işim var, gel bana gönderin. Ha ne olur daha, ne olur? Üstüden önle. Ha. Gede oturak normal değil. Söhbeti de burada atan yanır kız. Sen de gezin çay da olsun, yakşı dem almamış götürme. Koy öyle dem alsın ki gelip gelenler hamsı razı olsun, bana rahmet oksunlar. Koy üstüne koy, istekan çay da istersen çay. Aksakal. Şemin. Bu ne de? Bu ne palatkadır? Bu ne? Oyunu getirirsen sen bizim başımıza aksakal. Bu nedir böyle? Teze çıktı bu da ölmemişten kabak yas eləmək. Biz görmüşük ki dede babadan adam öler ondan sonra onu yasını eləyirlər. Sen ölmemiş, sen niye yasını eləməliyib? Şəmi, imkan ver söz deyim. Ben bilmirəm, ben size arxayın olup ölə bilmirəm. Çünkü bilirəm ki siz iki nəfər xalaoğlu, ben ölən kimi gələcəksiniz mənim malımı, mülkümü, evimi bölməyə. Meyit kalacak ortalıkta başlı başına. Ne bastıran olacak, ne yakındıran olacak. O da olanda bilirsən de meyit başlı başına kaldı bir abırçılık. Çok pis. Ona göre indiden öz tedarikimi görürüm. Çok güzel canım suluyken, güzel şəraitli yas düzeldirəm özmə. Yemeyi, içmeyi, gelin, yeyin, için. Çıxın gedin, oradan yığılan puldan da bir dənə çox gözəl yerdən baş dəşi yer alacağım, baş dəşimi qoyacağım, sonra bir şey vaxt olanda biləcəm də nə vaxt vaxtı, uyğun vaxtı öləcəm. Bax orasını qəşəng dilin, aksakal. Peki sən öl, sənin yasını biz özümüz nətər lazımdır həll eləyəcəyik. Tüm sənə, səndən yas eləyən olar, elə ancaq mənə öldürməyə fikirləşirsiniz. Heç nə lazımdır sizdən mənə, başa düşün, özüm öz yasımı eləyirəm, sizi bilmirəm. Keçen il ne vaxtıydı? Nenemiz rahmete yetti, apardınız, gizlince bastırdınız. Heç kese de haber elemediniz ki ne var ne var, eysan vermek lazımdı. Ha siz, sen bir de o şaşır, bığırı şaşır. Siz içimiz gettiniz, bastırdınız, heç indiye kimi haber çıkmayı var vattan. Benim de başıma o oyunu getirmeyesiniz diye özüm öz yasım eliyorum. İşini gördü ne kulatsın, işini gör. Diz deyin, sen de yakışık katlalı ile gün zat içmesin. Birazdan çay olacak, gel otur çaydan zaten çay. Kendine yasımdı da, bir de ne vakti olacak. bu ne yenilikler deyilirsen sen aksakal. Başımıza oyun açırsan. Qaqa, kim baxır bura? Niyə baxır? Atam bura kim baxır? Süpürəçi, gəl bura gör. Salam əleyküm. Salam əleyküm. Qardaşım, bizə orada bir dənə belə pür rəngi bir dənə çay ver. Bizim mürəbbələ üzrə bətir. Gətir doldur stolu. Başa düşdün? Mollami, qonağım var. Onları yola salım sonra gətirim onlar. Qonağım var? Bəli. Sən çaşmısan? Sen bana o sürekli saklıysan. Al kan iyisi gelir, he? Buradan kan iyisi gelir. Bir yeme. Al kan alayım buraları ya. Özü el al Şirin. Şirin koş. Özü el al. Ala gör sen ne diyorum ay yazık. Ölü ile oynayan adam da tüm günü. Bunu nervilendirme. Gel nedir o öyle? Gel. Baba kız o. Yeri day. Konağımız var. Ben ne yem be ya? Yeri yeri. Övdeyi baş. Ha. Sözü Şirin. O vaxtı sənlə mən Pagratski söhbət elədim. Nə? Pagratski. Pagratski. Olsun Pagratski. Sən mənə dedin ki, qılmam. Sen elinden onsuz da saf xəstə çıxmır. Düz deyir. Ha. Hamısı gedir də, götür gedir. Hadi ha. Dedin ki, xəstə xüsusə göndərməyəm yanma. Olsun. Ay, huy edeyim, qoyum ora. Sən faizini verəcəm, düz deyir. Bir ildir mənim hanı faizim? Hə? Nöhüm vermirsən?
Faiz? Faiz mi verdi? Ala ayıp da la. Neyin ki? Kılı bunu burada dedim başka yerde deme. Buyur buyur. Faiz haramdır. Buyur. Sen benden faiz değilsin. Yok ala ben böyle şeylere pis bakıram. Değil, değil, değil Memecan. Ala Memecan'ı. Ala kime değilsen Memecan. Ne? Ala el aleme bütün dünyaya faizle pul veren sen. İndi Memecan haramdır. Şeytan abi gizli gizli danışma. Kime faiz vermişsem ben? Ala böyle. Bir defa olup pahalısa diyeyim de sana. He. Bu ölü yerisi gelip. Deyim ben meyidi götürmek imkanımız yoktu. He. Pulu bey ilin ahına kimi. Önünü iline kimi ben sana kaytarırım. Bana pis yerim şahı. Vermişim, yakışırdı da. Orada mı dedim ben çizgi danışma la. Faiz verin. Ne deyirsən, hə? Ne deyirsən, hə? Hə, yaxşı eləyirəm, ne deyirəm? Sən öl, beynim sönür. Saat bircə dənə udar qoyaram, adın yadından çıxar, başa çıxıram. Əsək dəli olursan, git sınırma. Elini sal aşağı, hə? Sən adın torpaq deyil. Hə, mənim adım torpaq deyil, vətəndir. Vətəndir? Hə, vətən də torpaqdır, spoysan, neysən. Gördün, səni sındırdır. Git sınırma. İstəyirsən, mənimlə belə borcu-borcu danışma, sağ göstərib, sol vurursan. Sən udarı tutub səhə bakaboy vurarım. Göt işinlə məşğul ağabey. Səni sağ uşaq, hə? Səni sağ. Sən yox, ha, sənin kimi 10 dənə oğlan gəlsin, 10 dənə oğlan. Hə. Hədiyəndə keçdə də gedin məskiz yerin. Cəman uşaq. Göt ağıllı, göt ağıllı işinlə məşğul. Mədə sən? Göt işinlə məşğul. Hə, bir şapalaqlıq canım var, məndən belə danışma, ha. Hə, üzr istəyirəm, qardaş, sən alın. Səni. Göt işinlə məşğul. Səni üfürərəm, başa düşürəm. Ağıllı. Nə olub, yenə heldim ki. Cumusan ki. Sadəcə söz deyim, beyin çönür, beyin çönür. Məsləhəti çıxıb gedəsən, sən indi əlin dalından gələcək. Bir dəqiqə, bir dəqiqə. Ver bura, ver bura. Şöşanı, siz niyə vermirsiniz bu heldən yana buna? Beynim xarabdır mənim. Gic olub yenə bu. İdmançı adamam, mən vurduğum adam ya durmur ya oturmur. Başa düşün, üstündən bir olur. Hədiyə mənə variant elə, dəhil dolub cibində. İdmançı gedələr, sən öl. Gəlin havazı boşaldın, beynim xarab olur. Buraya gəlin, hə? Baş sponsor Hell Energy. Alhab al bir saat kardeşim. Görüşürü bir saat daha. Alhab. Davay, davay. Ay Şirin. Şirin. Saata bakmışsan saat 11'di. İşe dizelende girdim ben bela. Hele bir tane de telefon satmamışsam bugün. Kim isteyecek ben? Hele teze gelmişim ki işe ne olup. Hala sen hardan bilsen ben telefon satmamışam. Hardan bilsen ben burada ne divizyonu veririm. Hala haberim var ne? Ne ne ne? Ben otelde kalmıştım bakım ben. Otel? Sen otelde ne işin var? Hala da başka söhbet ne olur bana ya? Bana bak. Dünen 10 tane Arap'la tanış olmuşam. Arap'lar da başka rakı bilirsen daha hamısı burada değil. Bunlar Arabistan'dan gelenden bak ya. Telefonlar işlemiyor. Ay kulot, may kulot, kod ne? Alem de birbirine. Bunlara demişim ki sen telefon verem ucuz kıymetten ha. Bir saate görüşürüz. Gün sen gelmişsin, sensin ilgi bakımda. Burası da ucuz yok, kıymetleri kaldırak, baha vereyim. 10-15 lira sana helal. Yok, kıymet, halal, halal sana. Kıymet ne değil, kardeşim? Kalan ben de koyarım üstüne, o benim kazancımdır. Burada ne kıymet, o kıymet sat. Bas ben... Yok sen sor, sana da aksakal, yok. Şeyim sen ne var, şimdi gelip Arap dilini öğreneceğim, özüm danışacağım oradan. Başa düştüm, sana bak şey size kalmayacak. Ne var, Arap dilini, ben, onu ben kıymet ederim, dola. Hadi, bakalım. Sponsor İrşad Electronics. İçtiğin, ürəklən, ürəklən. O nədir? Limonu çoxmı? Qavun eləmə. Hamısını nazik-nazik hamıya çatsın. Yaxşı, mənim yasımdan hamı razı getməlidir. Çayı indidən dizmə, qalıb soyacaq. Nə yaxşı ki, mən çağam. Bax, ölsəydim, indi bura olacaqdı başlı başına. Salakət. Ay, git, baş xarab. O nədir? O nə şəkildə asmışsan oradan? Tüpoy, ma demədin ki, mənim cavanlıq şəklimi vur. Mən də getdim sənin arxivə cavanlığa, ancaq bunu tapdım da saxlasın. Ay, baş xarab, orada mənim bir yaşım var, o şəkli mənim babam çəkib. Onu niyə asıb mən biyabr eləyirsən, başqa bir şey as. Narahat olma, yaxşıdır da, o məsəl yoxdur, uşağa gərək şəklini asasan. Fuy, gedim, gəlim, samovarı nə edirlər, gərək vaxtında qaynasın. İşləyin, işləyin, ürəklə. Bazar buradır. Şoşi, sən bilirsən ki, ölü ölüb üç gündən sonra onun ehsanını üçündə verirlər. Başa düşdün?
Babura da Şahbuzun en yakışı bazarıdır. Ben de sana buraya getirdim ki daha her şeyi buradan alasın. Xiyar vı, pamdor vı, yağ vı, çay vı, düy vı, başa şunu. Çok güzel, ona çok bak, güzel. Demeli Şirin, bize lazım olacak 3 kilogram düyü, demeli 1 kilo yağ, ha. Pomidor, xiyar, sonra neydi? Patlıcan, diyen görüm, sonra neydi? Sağ, yağ, düyü. Arvatlar spisok yazıp maşındadır. Kaç o spisoku götür gel. Ne? Kaç ne de la, sana dersin la. Başımda molla kabağı görüp çaşma ya la. Şirin hemen şirindir, beyin hemen beyindir. Ne diyor bu? Ara hemen. Adi avtobuzda gelende, ağ bir şey ağ sakkal görüp ona durup yol vermirəm ki. Sonra gidip orada burada demesinler ki, Şirin bizim kabağımızda ayak usta diyor. Koşuştun. Şaşırsan, sen şaşırsan ha, sen deysen ağ sakkalın da insanı yemem işledim işte insan. Bildin la, ne deysen la. Koduk, benim üstüme sen limon vilkası çıkardırsan he. Sen ölüp bıçakla seni doğram doğram eliyelim ha. Çaşma he. Sen şoşun üstüne çaşsana. Hani şoş dersin, şoş istenme. Dost dedim ki, insanı yememiş şeylersen de. Peki sen için bir atdeni yemeği koydun ama. Koydular da mallalar için atdeni he. Sen de ben sıfat gördüm he. Sen de sıfat gördüm he. Senin ne çok sıfatın var. He ne hiç deme. Koduk. Her şey var burada bak. Pomidor, xiyar. Diyan görüm he. Salam melek. Turşi, lobya, badımcan. Badımcandan götüreceğim. Pomidor neydi? Sen bilirsen ki ben hara giderim, benim oradan faizim var. Başa düştüm, nasattım, yarısı mühendir. Üstüne bunu koysak. Yandırma ya, yanarıq. Yemeli bu kırmızıdan çeş bir kilo. Baba, bu ala. Kara pomidordan biraz yiyip oraya. Şimdi götürüp kilo. Ala pomidor da reyip adım. Ay aksakal ey! Pıp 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 pıp. Yemeğin önünü demeyebilir. Pıp pıp. Sen bizi koydun, hara gittin ayak sakal. Yok. Sen var ha, sen hasse oldun da sen bakmadılar. Sen itirdik hepimiz. Ve sen ben söz vermiştin ki, sen kurorta bana da. Dur, hasse sen, başın çatmır kılman. Görmürsen benim yağlıysan, dur ayağa. Bir de gidiyor, bir de gidiyor. Ben seni görürüm, bir nöğün görürüm. İntihazı sen demedin ki ya. Öyle yaz teşkil ediyorsun ki, ben görümsüz ne ter burada iştirak ediyorsun. Hani ben de mecburum ağlayan da, ben ağlarım be. Senin başın karaptır, burada ağlıyorsan, ben de körelere bakın kılmam, ben de adamım, ben de insanım. Öz yasımdı görsen ben de gündeyim. Eleme, ağlama. Ondan sonra gel içeri, orada arvatların meclisidir. Ağdan, zattan denen, bayağıdan orada oturup maşın şovdan danışırlar. Benim yasımdı, bana maşın şov lazımdı. Gel orada onları ağlat, yakşı. Ya, öpüm şey, lazımdır, lazımdır. Elerem gelip öpersen, gel. Çaydan yattan gönderersin. Sen dere zamara. Ağlar dener, yakşı, gel. Şey kurban. Git. Gel ağlı adam yaktı. Yakşı gel, yasımı özüm eliyem. Her şeyi rigraf geleyebilirim. Çaya bakan, gel çay damla. Uzaqdan, yaxından gələnlər. Uzaqdan gələnləri salamlayıram, amma yaxından gələnləri salamlamıram. Hamı salamladı, başın xarabdır. Çünki bu yaxından gələnlərə elə paşdı hər gün görəm də, başa düşdün, nə vacibdir? Başa düşdün, hamı salamlayın, başa düşdün. Ay cəmat, əziz qonaqlar, bugün bildiyimiz kimi Ağsaqqalın yaşıdır. Amma Ağsaqqal bir yenilik eləyib bu həyatda. Özü buradadır, amma onun yaşıdır. Bizim aləmdə əslində buna Pablo baxırlar. Amma mən buna pis baxmıram. Bunun nəyi yaxşıdır? Ağsaqqal əslində hələ çəzməyib. Yəni gördüyünüz kimi buradadır, amma qıraqdan öz yaşını müşahidə edir. Bunun nəyi yaxşıdır, mən üstə deyim də. Yəni, bu indi ölüb getsə, nigaran qalacaq ki, bunun yaşına kim gəldi, kim getdi, nə yemək verdilər, nə yemək vermədilər, necə iştirak elədilər, kim necə ağladı, kim necə güldü, kim nə qədər atdı. Bilmirəm, mən istəyirəm ki, belə şeyləri mod salaq. Bəli, məsəl üçün, toy olanda o bəylə gəlin rəqsat qururları. Ay, sal. Elə fason, bunu mod salaq, ya bu mod davam eləsin. Başa düşdünüz mənə də? Başa düşdün mənim. Ay, axsa, sənə bir sual verim. Bu üçlə getdiyini birləşdiririk. Bunu nə vaxta salaq bu cəmatı? Dayan, dayan, ağzıma gələn danışma, nə 3 yetdi? Hələ mənim bugün ölən günümdür, bugün ölmüşəm. Qoy hələ bir aparsınlar, bastırsınlar, eləsinlər. Bugünü yola verək, 3-ə 7-yə baxarıq, cəmatı çaşdırma. 3-dür, 3, 3. Xəbəbkar belə istəyir. Ondansa mənim haqqımda maraqlı əhvalatlar danış. Qoy cəmat qılaq atsın, desin, nə yaxşı insandır bu. Qılaq, yaxşı, danışacaq.
Səbəbkar belə istəyir ki, hələ üçlə getdini birin birinə baxdı. Fikirləşib özü deyəcək. Mən axsaqqal haqqında çox şey bilirəm. Yəni bizim çox əhvalatlarımız olub. Bəli, bəli. Bilirsiniz də bu biraz ayağı sürüşkən adamdır. İstəyirəm o əhvalatlardan birini sizə danışım. Az boğulmursunuz burada. Buy, az hava yok diye çölde. Püş. Püş. Yandım, yandım, yandım. Nahar sus, kulak as, gör ne diyeyim size. Yemeğimizi yemişsiniz. Didüz, güldüz, lakırtı vurduz. Sür, her şeyi koyun kırağa. Yas öyle şey ki gerek burada ağlayasan. Bildin az, ağla. Yarım saat, 40 dakika ağladın. Sonra dağlı için her öz işine meşgul olsun. Şu, gör ne diyeyim? Bu yasta ağlamadın ha, ağlamadın. Öyle bir genç çifteyi misin? İçinde turşusu yok. Bak o fason sen kalırsın. Bir tane ben tanal ismi düzeldim. Çünkü tanal ismini düzeldemeyen de o zil yerinden başlayacağım. Sonra o esas zil yerinde başlayacağım boğulmaya. Bildin necə? Ses böyle ki ayaklarım şiş. O derecede. Bir de getirdik. Deyir ada, ada yolu verin qudam gəlin yer. En aziz adam gəlin yer. Görüşünə dirin dirin. Al tanrısı hazırdır. Getir, getir. Tanrısı geldi, getir. Geçen kuralavı karşına geç. Maraqlı əhvalatlar olacaq indi. Kulaqasın dağılışmayın. Bura çok maraqlıdır. Çıx da, çıx da. İmkan verir. Deməli bu axsaqqal haqqında söz verdiyim kimi maraqlı əhvalatlardan biri yadıma düşüb. Bir iki ili bundan qabaq. Mənim bir 25 tane məclisim oldu Dalı Baba. Gəlir də, pulu gəlir, nə eləməlisən? Mən də insanam, bir dincəlməliyəm də yox. Qoşum, axsaqqalla zəhərləşdi. Bu mənə təklif elədi ki, yay ayları da özlədir, gedək Antalya'da dincəlik. Türkiyəyə. Dedim, gedək, gedək də. 5 tane yasağı atmada et elədim ki, bir həftə, bir 5 gündə mən bir dincəlim də. Qoşum, biletlər alındı, o yan bu yan, 5-5 getdik. Hələ çatdıq ora, bir dənə antiqə otel tutduq. Hələ yerləşdik, o yan bu yan, baseyni dəniz, gəldi 3-də axşam. Axsaqqal mənə dedi ki, burada bir-iki dənə dinliblərdən var ki, onlardan gəliblər bizim yanımıza, ki, onlarla dincələyik aşağıda. Qoşum, düşdü yenə restorana, hələ oturma oturmuşam, yemək, içmək, vır, havır, axırda şof gələr. Bu axsaqqal, canı yanmış, qoymaz mən şot verim. Deyər ki, bu yiyib içməyi, hamısı mənim boyuma. Şotu mən verim. Allah, hər əlimi atıram bu qoymur, hər əlimi atıram bu qoymur. Bunun belə şeyləri var, ha. Boşum, dedim, yaxşı, sən ver. Dedim, 5-10 dəyə gözlə burada, xaçlıqım qalıb nömrədə, oteldə. Dedim, gətirin, verim. Ay, başıma dönüm, yarım saat keçər, 1 saat keçər, 2 saat keçər, bu axsaqqal gəlməz. Başa düşdü, məni qoy padudarı, padudarı qoy. İmkan verim ki, mən verim şofu. Ara, bu gəlməz, aləm deyər bir-birinə. Bay, neyiniyim, məcburam telefonumu qoyum, nə bilim, paltarımı qoyum, zalıq deyil. Sonradan dostanış tapım, gəlin verim. Nə ağzıma gələn danışırsan. Yəni, bu belə adamdır, bunu üzrə deyil. Hamıdan üzrə istəyirəm, biri bağlı. Nə ağzıma gələn danışırsan, bu nə əhvalatdır. Hamını mənə çox pis tərəfdən tanıdırsan, yalan deyil, sana... Nə var, onu deyirəm də, sənin bir köpürlüyün yolluğun yoxdur. Bu belə adamdır. Önünün dalınca danışmazlar şirin, ancaq yaxşı şeylər danışarlar. Gizləmə, yaxşı əhvalatlar danış, bu nədir? Nəyib danışım, sənin yaxşı şey nəyin olur, bana, ha? Təyib söhbətlər olacaq. İçin, için. Nəyib danışmayı da ömrümü belə olsan da. Gedin gödün hamıdan alın, axsaqqala halallıq. Axsaqqala halallığa razısız. Ada razısız. Gedin gödün əruzə deyin, 5-10 manat versin. Gedin gödün əruzə deyin, 5-10 manat versin. Axsaqqala pul verməyə razısız. Ada razısız. Onda nöhün deyəmmişim, getdi. Elədir, qoyacaq, qoyacaq. We'll be right back.
Sen sen ben beynimi harap eləmə ha, bud. Demir'e güvenme. Başa çıksın ha. Sen benim canım üzüldüsün sen. Eve tattın yazma, yaxşı. Ağıllı. Ona demem. Hadi yaz da ha, bir tane yaz. Davay, davay. Yazdım ki çattım. Ferahçı, böyle olmaz. Ayıf taç. Yaz, düzelt tut. Sen mi nedesin? Siz niye bugündesiniz ha? Şu senin başında mı sen? Niye taksiyle gelirsen? Sarışma. Aksakal bayakta yaksa el katıp özdeki bunlar hardadılar. Konaklara, kohumlara bayakta ne hizmet gösterir. Kısa boyda uşaklar bu aksakalı gönderirler sigaret alınca. Hardasız bayakta. Ay Kemi. Bayaktan lan bütün palatkada iş gören benim. Ortada çay pişiren, kaçan benim. Günün altında seherden akşama kimi işleyen benim. Dedim ben yazıkta, ben yetim, gedim. Bir de bakal pive için bu istide. Serin benim gelim. Bu giz beser de götürdü piveyle arağı kattı. Bütün maşına kusup bakıyor. Felaket. Selam aleyküm. Selam aleyküm. Arağı zadı içirsen uzi. Pive içirsen. Allah'a emanet olun. Pive içirsen bu ne mesele de? Kemi. Sana kurban olup. Ben de tanışmayayım aşağı. Aksakal ölmeye benle tanışmayayım Ayşem, benle tanışmayayım sana kurban olum. Sabah gittim Aksakal, sana kurban olum. Benle tanışmayayım Ayşem. Tupoy gedi, aç, görmürsen mi bayaktan Aksakal el katıp özüne, ölmeyeyim Aksakal, sağdı. Bir de gezi ya Çemi, beynim kararttı, şimdi elim atılacak. Ben teselli vermedim, billem ölüp de, ölüp de. Ben niye böyle teselli verin, sana ölüp de ama. Şoşu bunu niye bu kadar çizmezsiniz? Az kat oradan bir bakalım bir beyat önlem sizden. Ne? Az kim de? Az ne de ben ne şoşu? 50 gram pive çift deyen papağınıza getirmişsin ha. Bir bakalım pive çift. Ne oldu kişilikten danışırsan, az sözün kabul edemsen, kudurursan ne? Kime diyorsun ha? Sana derim ben. Elini çek ha, felaket. Beynimi harap eleme ha. Küsler bile. Ma deyir bu. Başınız harap olur ikiye göre. Sana deyirəm ma get bir bakalım. Başa çıksın. Mən idim. Bir dərə deyəm, bir dərə deyəm. Mən idim, felaket. Ma deyirəm bir bakalım. Ma bir dərə gətir. Kim vurursun ha? Kəni vururum. Kəni vururum. Adam, aç o fortusu kayanı, biraz plesin de, serin plesin. Sök, getir, getir. Bir ama yerler, dağlarda dağ ətri var, bağlarda bağ ətri var. Bir ama da mən öləndə meyyumuyum. Az sinəmdə, az sinəmdə aksakalın ətri var. Demem bu, demem bu, demem bu, demem bu, bilim de. Alın bana! Alın! Ne lan? Nerdirsen, nerdirsen ha? Tüm sesin bayırda diye. Ele bir Arizad ölüp, ne olur bana? Ana arvaz meclisine girmişsem sen, ya erim ölüp, ya kardeşim ölüp, ya da ki babam ölüp. Ben ne varayım ben burada? Ana ağla ye, sana istedim bir emeği. Aramla ağla. Asta asta. Buyurun, geçer. Hazin ağla da. Geçer, dinle, dinle, dinle. Baba sözüm bu böyle. Dinle. Ahsak. Qal, tut əlimdən, qeydə yüzümə zaran. Rahatlıq tapasan sən, qeydə yüzümə zaran. Qeydirəm, yaz məndə ora qalxan məndə. Sağ ol, ora qalxan məndə. Çox sağ olun, çox razıyam sizdən. Gəldiniz mənim yaşımda, məni ziyarət elədiniz. O gün olsun, ben de gelim, indi kısmet olsa sizin yasınızda iştirak edeceğim. Hiç neden rahat olmayın. Bak, yastı, toy zat değil. Hiç neden rahat olmayın, pul yazdırın, üreyle yazdırın. Toy değil ki deyim, 2-3 defa evleneceğim. Bir defa ölürüm, dertsizdir. Bir defa ölüp çıkıp gelirim. Allah bana rahmet eylesin. Kesin, kesin. Çok sağ olun, çok sağ olun. Kesin, pulları yazdırın, gelin. Çoklu yazdırın, Kemi, Kemi. Pul yaz, pul. Adım Hüseyin. Hüseyin. Allah rahmet eylesin. Allah bağlı. Aşem. Ha Şəmi? Seyil 50 manat. Şəmi? Ha? Ha kurban ol. Hadi hadi yani. Şəmi sen de gözüme görsənir aksaklar. Şəmi? Ha görsənir felaket görsənir. Şəmi kurban olum sözü. Ha sözü kurban olum. Gəlin bir rəsəyi onun ruhunu aparaq bastıraq. Mən narahat olam. Hadi pay gədə bəsli pul sayıram burada imkan ver. Yazmı yazın. Dib bəsli də gədə oyna 5-10 manat pulumuzu qazanaqdan maskimizi alın. Hadi hadi kurban olum. Lan felaket. Pul yazıram ben. Korkuram da kurban olum bunu bastırmak lazım. Hadi yaxşı dana yaxşı çək əlini. Ey sen ne kadar yazdırdı? Hadi 50 manat da 50 manat sen yazdırdı. Sen 50 manat. 50 manat. Şey de demeli oradan...
Bir dəqiqə. Şöşü. Başım tatlı. 50 manatı qoy bura. Komiser. Qoy bura 50 manatı. Sen de la tersi. Parmak sen senin bu xasiyyətin. Bu parmak. Deyə hızdas vermişdim da olsun. Koymursan bu dünyadan aksakal aksakal. Seninle yaşıt dünyadan aksakal aksakal. Taylar bu gəbri düşüb pılağına aksakal aksakal. Çek bu dünyadan aksakal aksakal. Ala boy, ala boy, ala boy, ala boy. Ala boy, ala boy. Ehsanuba aşıba gərək aksakal aksakal. Taş düşsün başıma gəlir. Bir ara kimlərə qaldı dünya, dolub boşaldı dünya. Ağır, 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 ağır. Dünya, dolub boşaldı dünya. Olmadı sirrin açan, olmadı sirrin açan. Başım xarab olur, benim başım xarab olur. Nə var, nə var, gel gör, bilməyə pişdi, çiftədən gət yazayım. Dünən yuxu görmüşəm. Mənə deyin, gəl, gəl. Kimdir? Aksın mı? Güllü bir çiçəkli yerdədir. Yüksəlikləri dağın başında. Deyin, gəl, gəl. Nə deyirsən, hə? Nə deyirsən, hə? Hə, yaxşı eləyirəm, nə deyirəm? Sən öl, beynim çönür. Sağ bircə dənə udar qoyaram, adın yadından çıxar, başa çıxıyorum. Əsək dəli olursan, git üçün olmaq. Əlini sal aşağı, hə? Sən adın torpaq deyil. Hə, mənim adım torpaq deyil, vətəndir. Vətəndir? Hə, vətən də torpaqdır, hə? Boysan, neysən? Gördün, səni sındırdırır. Git üçün olmaq. İstəyirsən, mənlə belə borc-borc danışma, sağ göstərib sol vurursan. Sən udarı tutub səhə bakaboy vuraram, başa çıxdın. Göt işinlə məşğul ağlı. Səni sağacaq, səni sağ. Sən yox, sənin kimi 10 dənə oğlan gəlsin, 10 dənə oğlan. Hə deyəndə keç nədə gedin məşğul edin. Cavan şahı. Göt ağıllı, göt ağıllı işinlə məşğul. Ma deyirsən? Göt işinlə məşğul. Bir şapalaqlı canım var, mənlə belə danışma, ha. O çox, üzr istəyirəm, qardaş, sən alın. Səni. Git işinlə məşğul. Hey, seni, seni üfürərəm, başa çıxdın. Ağıllı. Ne olur, yine heldim için. Səni, sabi nə söz deyim, beyin çönüb, beyin çönüb. Məsləhəti çıxıb gələsən, sən ol, indi əlin dalından gələcək. Bir dəqiqə, bir dəqiqə. Ver bura, ver bura. Şöşanı, siz niyə vermirsiniz bu heldən yana buna? Beynim xarabdır mənim. Gic olub yenə bu. İdmançı adamam, mən vurduğum adam ya durmur ya oturmur. Başa çıxın, üstündən bir olur. Gör mənə variant elə, dəhil dolub cibində. İdmançı gedələr. Sən öl, gəlin havazı boşaldın, beynim xarab olur. Buraya gəl nə? Baş sponsor Hell Energy. Aksakal. Deməli, şöşünün verdiyini də yazıram mən bura. Hamısın, hamısın qəpiyinə kimi yaz. Aqsaqqal, bu son bir saatdə yığlandı. Gün ərzində yığılanlar hamısı çamadanın içindədir. Başa düşdün, oradadır. Day, bizdik nə iş varsa hamısını necə lazımdır yerinə getirdik. Sağ sağ ol. Öz borcumuzdan çıxdı. Sağ sağ ol. Düzdür, bu sənin dəftərin. Bax gör kim nə qədər yazdırıb, neyinir ki, gələcəkdə sən də onların yasına gedəndə bil nə qədər yazdırasın. Sağ sağ ol. Yaxşı. Sağ sağ ol. Biz də iş qurtardı, şöyük, biz gedək yavaş yavaş. Aksaqqal, Allah sənə rəhmət eləsin. Sən bir də ölüb eləsən, biz sənin daha yasına gəlməyəcəyik. Sağ sağ ol. Biz gəldik, borcumuzu sağkən verdik. Sağ sağ ol, Ayşəcəyik. Səndən də yerlə göy qədər razıyam. Bax sizə məsləhətim. İndidən bax canınız sılıykan bütün problemlərinizi özünüz aşırdın. Saxlamayın ki siz öləndən sonra kimsə şey eləsin. Bəli, bəli. Fəlakət doyurdu. Bu kim bu? Siz gedin, siz yavaş yavaş bir şey gedin, gedin, gedin. Yox, deyən görə, Aqsaqqa! Nətərdir? Eşdəsən, getirdin maşını. Gec də, birazdan haray dora. Notarius bağlanacaq, ona görə maşını al. Başım xarabdır, fəlakət. Mən bu gün yasımdır, mən bu dünyadan keçib gedirəm. Nə edirəm bu dünyanın malını? Ölürəm mən, lazımdır, apar. Al da, al da. Nətər yanı edirəm, Aqsaqqa. Bir aydır mənə qoymursan maşını satım ki, yası yola verim, alıram, al da. Ay, Nisrət, görmürsən bu piyandır, bunun sözünə inanıb, niyə maşını gətirmirsən bura? Çıxın, gedin, özün əlavə saxlayacağım sizdən. Bir dəqiqə. Yəni, aqsaqqal, və sən bu boyda təmtaraqlı yas keçirmirsən özüvə ki,
axırda yığılan pullarla maşın alasın özünə? Ha? Şəmir. Yox, mənim sualıma cavab ver. Yaxşı da verirəm. Cavab ver. İmkan ver. Ay Şəmir, ay Şəşir, siz məni çox səhv başa düşmüsünüz. Mən bu maşını ona görə alırdım ki, oğlum, bax mən öləndən sonra sizə də bir nəsihət qoyum, sizə də bir şey qalsın da başa düşdün? Yəni mən öləndən sonra maşını siz sürəsiniz. O mənada. Kişi sənə, kişi, öləndə də bir kişi kimi öldə, pul sənin əksək. Bura gəl, bura gəl, aqsaqqal. Nə qədər ki, palatka sökülməyib, palatka sökülməyib. Yaxşı. Zahamatın pullarını qaytar. Zahamatın çıxart pullarını qaytar. Qaytar, pul mənimdir, ölmüşəm də, ölmüşəm, pul mənimdir. Çıxart zahamatın pullarını qaytar. Yaxşı, yaxşı, bir dəqiqə, tut. Tutun, bu dəftəri tut, bunu çıxartın. Bax, fəlakət, uşaqlar, oğullarım, bir o maşına baxın. Hə, nə var orada? Fəlakətin əməlindən gəlin görək kim baş açır Xəstə gəlir, həkim bilir, bilmir əlaç olsa qeyib Durman bizi bax duracaq, qaymar itə raxtı deyib nədir o, nədir o? Aqsaqqalı yığışdırın, başın işlə qarışdırın Varsa məsləhətdir gözəl, aqsaqqala çalaşdırın Diqqətli ol, adı şirin, bilənidir vornimirin Şutka mutka heç hoşlamır, vilkaladı o gün birin